Şəxs öz adı, soyadı və ata adını hansı hallarda dəyişdirə bilər? Şəxsin öz adı, ata adı və soyadını dəyişdirməsi halı birbaşa şəxsin qeydiyyat orqanına və yaxud da konsulluq idarəsinə, əgər xarici vətəndaşdırsa, konsulluq idarəsinə müraciət etməsi ilə rəsmiləşdirilir. Belə ki, qanunvericilik müəyyən edilir ki, şəxs 18 yaşına çatdıqdan sonra öz adı, ata adı və soyadının dəyişdirilməsi ilə bağlı müraciət edə bilər müvafiq qeydiyyat orqanına. Amma bu, şəxslər bilməlidirlər ki, bu mütləq hüquq deyil. Yəni, mən bunu istəyirəm və bunu edim, burada bir qədər natarazlıq var, burada bir qədər problemlər ola bilər. Çünki şəxs doğrudan da ola bilər ki, müəyyən cinayət törədir və yaxud da müəyyən axtarışdan yayınır və bunun üçün onları edir. Yəni, şəxsin onu istəməsi doğrudan da müvafiq dövlət orqanının onu etməsi anlamına gəlməməlidir. Yəni, qanunvericilik də müəyyən edir ki, 18 yaşından çatdıqdan sonra şəxs öz adı, ata adı və soyadını dəyişdirə bilər. Bəs 18 yaşına qədər bəzən biz təcrübədə görürük ki, boşanmış xanımlar və yaxud da kişilər öz uşağının ata adının dəyişdirilməsini istəyirlər və doğum haqqında şəhadətnamədə onun adı olmasın, mən artıq onu istəmirəm, hətta soyadı olmasın, onun soyadını mən uşağımın da daşımağını istəmirəm. Belə mübahisələr çox olur və bilməliyik ki, şəxsin əgər uşaq 18 yaşına çatmayıbsa, bu halda qeyimçilik maçilik komissiyası bu barədə rəy verməlidir. Yəni, şəxs söz yox, eyni qaydada müvafiq qeydiyyat orqanına müraciət edir. Amma qeydiyyat orqanı burada imtina verdiyi halda şəxs birbaşa məhkəməyə müraciət etməməlidir. Eyni zaman ilk növbədə yaşadığı və yaxud da qeydiyyatda olduğu rayonu icra hakimiyyətdən müraciət edib, həmin uşağın orada, əgər uşağın 10 yaşı varsa, uşağın fikri mütləq qaydada nəzərə alınacaq və şəxs uşağın doğrudan da öz fikri onun ata adı, adı və soyadının dəyişdirilməsinə əsas verirsə, yəni bu uşağın digər valideyn tərəfindən öyrədilməsi əsası deyil, məhz uşağın öz fikridirsə, təbii ki, əksər hallarda bu 10 yaşına çatmamış uşaq, daha doğrusu çatmış uşaq bunu fikri əsaslandırmağa bəzən çətinlik çəkir və əksər hallarda da icra hakimiyyəti buna bağlı mənfi rəy verir. Ona görə bu kimi mübahisələrdən qaçmaq hesab edirəm ki, bir qədər zərurlidir. Çünki əgər uşaq doğulubsa, bunun ata olaraq öz valideynli funksiyasını yerinə yetirmirsə, bu barədə şəxs həmin valideynin hüququndan məhrum edilməklə bağlı, valideynin hüququnun məhdudlaşdırılması ilə bağlı məhkəmə müraciət eləyə bilər. Təbii ki, elə bir məhkəmə qərarı varsa, artıq şəxsin həmin uşağının soyadının və yaxud da ata adını dəyişdirməsindən bağlı işi daha rahat getmiş olur. Yəni, amma bir şey də deyim, valideynin hüququnun məhrum edilməsi və yaxud da valideynin hüququnun məhdudlaşdırılması məhkəmə mübahisələrində bir qədər çətin prosesdir. Bu, onunla izah olunur ki, hər bir halda bu uşağın valideyn himayəsi olmalıdır və valideyn himayəsindən məhrum olmuş uşaq sanki dünyanın bir hissəsindən məhrum olmuşdur. Yəni, hər bir halda qanunvericilik uşaq mənafiyinin qorunması, saxlanması üzrə valideynin üzərinə müəyyən öhdəlik qoyur və şəxsin həmin valideyn hüququndan məhrum edilməsi artıq şəxsin müəyyən şans verə bilər və belə deyək də, gedib öz həyatını yaşaya bilər. Burada nə olur? Burada olur ki, artıq o uşağın taliyi qeyri-müəyyən olur. Ona görə də məhkəmələr hələ mən müraciət edeyim, ata valideyn hüququndan məhrum edilsin və yaxud da məhdudlaşdırılsın, bu uşağın gələcəkdə müəyyən məhrumiyyətlərlə nəticələnə bilər. Ona görə sırf ad, soyad, ata adının dəyişdirilməsi ilə bağlı məhkəmə müraciət etməmişdən öncə, bax, dediklərimiz bu nüansları keçdikdən sonra bununla bağlı siz müvafiq qeydiyyat orqanına ərizə verməyimiz məqsədə müvafiqdir.